Хулсус. Пилот. Пилот. Я. Ушалы арзум. Бесплатно нет. Наверное, никакой. Нет. Любой что. Хулсус, я на любой что салышмалан. Хазыр. Ama siz hal hazır yani işliyorsunuz bir yerde. Hal hazırda işlemiyorum, işleyeceğim. Pulsuz işleyeceksiniz. Yok, pulsuz işlemiyorum. Lazım olsa, kasıb olsa, pul olmasa yap işte ya. Problem yok. Ne bileyim. Hiç işleme istemiyorum ben bak şey. Haram yok işleme. Pulsuz olan hiç ne? Hiç mi işte? Hayır. Biz mesela sizin elave gelir yeriniz olsa. Elave gelir yerim olsa. Vaxt öldürmek için. Evet. Yani. Vaxt öldürmek için. Yəqin ki, haradasa yenə kompüter başında belə bir iş, oturduğum yerdə. Mənə heç nə fərq eləmir. Mən qeyrət mühümdür, çalışmaq mühümdür. Mən sərmayəsiz hər işi görə bilirəm mən. Özümlə asılıdır bu. İnsan hər iş pul, sel kimi geçir qeyrətli cavanlara ki, onu yığışdırmaq olsun. Onun hər yanda pul vardır. Ancaq biraz təlaş lazımdır, zəhmət lazımdır. Ondan sonra hər zada çatmaq olar mənim nəzərimdə. Heç nə sərmayə, heç nə niyaz deyil işdə. Fəqət insanın özündən asılıdır ki, insan özü fəqət çox gərək. Özündən maya qoya, özündən geçə bir iş görə bilə müvəffəqiyyət əl tapa. Restoranda qab yuyan, bax orada yemək qalardı da. Hə, bax orada. Orada pulsuz işləmə ərazi. Hə. Niyə? Deyirəm də yemək qalardı. Çünki işləyənlər var, arvatlar. Ola həmişə kebab, məbab da soylarda qalır, aparır tortlar, yemək də. Pulsuz? Pulsuz. Bu zamanı heç bir vəzifə pulsuz işləmə mümkün deyil. Pulsuz? Vallahi elə bir vəzifə yoxdur. Və ya hayvan haqları. Niyə? Çünki hayvan sevirəm o yüzden. Çox sevirəm. Heç bir işlə, hamısı pulla olmalıdır. Hansı işdə pulsuz işləyərdin? Heç bir işdə. Başqa bir dediğim kimi də gəlirim olsaydı qıraqdan da, amma bir qarşısına içməyə ən azı bir idman növündə belə işləmə, yəni futbolçu kimi də istəyərdim. Amma vəzifə kimi pul olmadan niyə işləyim? Yoxsa belə yəni hobbi kimi işləyə bilərəm, o da idmanla bağlı bir sahə olsa. Pulsuz işləmə olmur. İndi bir gün işləmədin acını öləsin. Mən kitab oxumağa sevirəm. Yəqin kiməsə kitab oxumağa görə pulsuz çalışardım. Yaşlılara oturub. Hə, yaşlılara oturub kitab oxumaq, kitab oxuyardım. Təmənnasız. Nə bilim. Nə iş var işdə? Təmənnasız problem yoxdur. Yəqin ki, heç bir işdə. Çünki elə indi elə bir zamanədir ki, indi pulsuz işləmək, yəni siz verdiyiniz suala belə dəqiq cavab verə bilmərəm. Mən məsəl üçün ixtisasi mühasibatdır. Mühasibat üzrə bir müddət pulsuz çalışaram ki, yəni öyrənim, ondan sonra artıq pullu. Yəni. Bəs belə təhsil, təmənnasız olaraq hansı işdə razı olardınız işləmək? Təmənnasız yox, heç bir işdə çalışmaram. Məncə indiki zəmanədə yəni mümkün deyil. Əgər əlbəttə ki, ehtiyacım pula olmasa, hə, hansısa mən zövq aldığım bir işdən, məsələn musiqidən, hə, zövq alıram, ona görə yəni təmənnasız çalışaram. Amma indiki bizim yaşayışla şəraitində mümkün deyil. Mən avtobus sürərdim. Niyə? Pulsuz. Əlavə gəlir var da, vətənə, xalqa xidmət etmək olar ona görə. Muzikant. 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 Muzikant niyə görə işlərdiniz? Muzikçi. Muz xoşma gəlir, oxuyanam. Bu muzikant pulsuz işlərdiniz? İşlərdim, hə. Yəqin ki, avtomobil yarışlarına zıddı olar da. İndiki zamanada hansı işdə pulsuz işləmək olar ki? Pulsuz çalışardım. Xalçaçılıqda. Onu bacarıram ona görə. İstəyərəm ki, daha onun rəssamlığında da. Xalça rəssam dizaynerliyində. Çox istəyərdim. O işdə sırf olaraq pulsuz işləyərdim. İşləyərdim. Hansı işdə pulsuz işləyərdiniz? Heç bir işdə. Hansı işdə pulsuz işləyərlər? Xeyrici işdə. Xeyriyə işlə məşğul olmaqla. Pulsuz Azərbaycanda çalışma var mı? Bəs əlavə gəlir yeriniz olsa, hansı vəzifədə işləyərdiniz, hansı işlə? Valla məndən olsa işləməzdim, əlavə gəlir yeri olsa. Hərbi xidmətdə. Niyə? Cəbhə bölgəsində. Niyə? Borcunuz da ona görə. Dövlət arxivində məsələn. Sırf dövlət arxivində. Niyə? Marağım var. İnsan hər bir kəsin zəhmətinə görə qiymət vermək lazımdır. Zəhmət çək və ondan pul qazan.
Her bir kəsin zəhmətinə görə qiymət vermək lazımdır.